Deyimimiz, hukukumuz biriydi. Şagirdiydi hamamızın adı da. Ele bil ki boyumuzda eyniydi. Aman Allah ne hoşbehtik biz onda. Bir müellim tömetiydi derdimi.
şirin nəğmədir, necə mənalıdır müəllim ömrü, könüllər oxşayan xoş. Sizin düzdür, mən sizin müəlliminiz mən olsam da, mən sizə güvənə sevəməkdir, mən sizə elmi öyrətdən mənim. Siz mənə kimisə hansısa bir uşağı dünyaya gətirmədən, heç bir qan bağı olmadan sevməyi öyrətdi, sağ olduğuna görə. Mən heç vaxt inanmazdım ki, mən müəllim olmaq istəyirdim. Amma heç vaxt inanmazdım ki, şagirdlərimi mən bu qədər sevərəm, hər şeylərini düşünərəm. Siz bilirsiniz ki, mən evə gələndə də mən həqiqətən siz fikirləşirəm. Gecə yatanlar, səhər duranda da görürsən, falan kəsə falan şey niyə belə oldu. Kimsə gəncim olur, deyirəm, görürsən, mənə nə oldu? Bütün günüm elə sizlə keçir. Siz gələn məktəbdə olmayacaqsınız, mən deyəcəm, bilmirəm. Yəqin ki, əlaqəmizi kəsməliyik, uzun müddət kəsməliyik. Lab kəsilsə belə, dalaşsaq da, barışsaq da, çox yaxın əlaqəmiz olsa da, olmasa da, mən sizin hamınızı çox sevirəm. Heç birinizə fərq qoymadan, nə bilim, əvvəl bu asifin oxuyub, əvvəl beyd oxuyub, aydəyidə olub, dərs demişəm, deməmişəm, fərqi yoxdur. Mən sizin hamınızı çox sevirəm və sizin, nə bilim, varlı olmağı, mesleğə girməyə, ev eşik gəlsə, bunlar neysə, mən sizin xoşbəxt olmağınızı istəyirəm. Harada olursunuz, kimlə olursunuz, nəzər olursunuz, xoşbəxt olmanızı istəyirəm. Başqa nə bilim, nə arzulaya bilərəm. Məncə ən yaxşı şey xoşbəxt deyəsiniz. Bugün münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hər birinizə uzun ömür, can sağlığı arzulayıram. Yolunuz açıq olsun. O gün olsun inşallah ali məktəbə qəbul olub, gəlib bizi sevindirəsiniz. Konfetlə gələrsiniz inşallah. Biz sizə məclisliyiniz xoşlayıram, bağlıca xoşlayıram. İnşallah şad xəbərlər seçək. Valideynlərimizə göz aydınlığı verək. Ürəyinizin də arzu istəyiniz varsa Allah təala sizə yetirsin. Ola bilər gələcək planlarınız var. Gələcək həyatınızda xoşbəxtlik arzulayıram. Soğuk, oğul, uşaq, iş, güz, nə ürəyinizdən keçirsə, nə arzunuz varsa Allah təala sizə yetirsin onu. Öpürəm hamınızı bir-bir, bağırma basıram. Sağ olun. Həmişə ürəyinizdə qalacaqsınız, yaddaşınızda qalacaqsınız. İnşallah hamınız tələbəlik qazanarsınız, tələbəlikdən məzun olarsınız. 4 ildən sonra məzun gününüzü qeyd edərsiniz, məktəbə gələrsiniz inşallah. Təbrik edirəm, uğurlarınız bol olsun. Hər zaman şansınızı bol eləsin. Həqiqətən də sizin yeriniz mənim üçün özəldir, fərqlidir. Niyə? Çünki düzdür, nə qədər dərəcəsinizsə, bir o qədər də ən çox sevdiyim siniflərdənsiniz. Bəlkə də sinifsiniz, deyə bilərəm. Yəni, həqiqətən də mən sizin üçün çox darıxacam. Yəni, 11B, biraz uşaqlar, məsəl üçün, mən əvvəl o sinifi götürəndə, 10-cu sinifdə fikirləşdim ki, uşaqlar dərəcədir. Amma hər birinizin yeri həqiqətən də ayrıdır mənim üçün. Valla, özümü zor saxlayıram, yəni kövrəlməmək üçün. İnşallah, inşallah hər zaman birlikdə olalım. Yəni, gedirsiniz demək, o demək deyil ki, biz ayrılırıq. Sadəcə olaraq, Allah hər zaman sizi bəxtəfərlərdən eləsin. Hər zaman şansınızı bol eləsin. Hamınızı qucaqlayıram, öpürəm. İnşallah, universitet tələbə adına layiq görüləsiniz. İki qat sevinəm.
ayrı ayrı doğuldu bu dünyada. Ahır gel bir oldu bu dünyada. Ey hayat sen ne garibesen. Sana kimi baktın mene? Sen gün kimi baktın mene? Gözlerinin karasıyla güldü ömrüm baktı mene. Aylar keçir, iller keçir, aklım olur. Yadlar gelir, doğma olur, yadım olur. Mehebetlerden ömür nadıl olur. Ey hayat, sen ne garibesen. Ey hayat, sen ne garibesen.
gece terkeş değil de yeni çalınacak son zeng aparır bizi geleceğimize. Gürdeçe zeng çalındı mektebli illerinde. Biri derse çağırdı, o biri de nefkese. Sesi kulağımdadır, nece tez geçti iller. Yine o zeng çalınsın kayıdak sinifimize. İndi zeng çalınacak ama bu o zeng değil. Bilirsiniz adı nedir, hamı birlikte desin. Son zeng bizi çağırır, son zeng bizi ayırır, son zeng bizi aparır geleceğimize. Son zeng bizi çağırır, son zeng bizi ayırır, son zeng bizi aparır geleceğimize. Bugün sizi son zeng münasibətinə təbrik edirəm. O gün olsun ən yaxşı universitetlərdən məzun olasınız. Universitetə qəbul ola bilməyənlər olsa da, onlar olmasa da, qəbul olmayanlara uğurlu, gözəl bir həyat arzulayıram. İlk müstəqil həyata qədəmlərinizi təbrik edirəm. Bəzi uşaqlarımızın xüsusi diplomları var, onları təqdim edəcəm. Sonra da yerdə qalan şagirdlərə diplomları təqdim edəcəm. Derslere bu zeng bizi her zaman göynedecek. Hasreti kalbimizi ah nece köprelmişik bu ayrılık çağında. Yaşa doldu on bir il mektebin kucağında. Son zeng biz seninleyik bir hayat yarışında. Seni eşiteceğik zirvelerin başında. Son zeng biz seninleyik bir hayat yarışında.
adını daşıyan şəhid Elxan Həsənovun və şəhid, bütün şəhidlərin ruhunu bir dəqiqəlik sükutla yad edək. Şükvə Ağayeva 1C sinifi ilə məzunları təbrik üçün səhnəyə dəvət olunur. Çox sınadı bizi zaman, neçə şəhid getdi qurban. Ya canan keç, iki yoldan birini seç, birini seç. Azabım, şerbetin iç, şerbetin iç. Git asker mükem dayan. Azabım, şerbetin iç, şerbetin iç. Git asker mükem dayan. Çətin gündə bizi sınan, qanlı cavan verək dana, igid əskər mühkəm dayan. Qanlı cavan verək dana, igid əskər mühkəm dayan. Yazıq ol, ya canan keç, ya canan keç, iki yoldan birini seç, birini seç. Azabın şərbətini, şərbətini. İgid əskər mühkəm dayan. Azarlığın şərbətini, şərbətini iç. İgid əskər mühkəm dayan. Sən tək Qarabağda yetişirsin, cıdır düzündə yetişən çiçəksin. Başqa heç bir məmləkətdə yeşərməzsin. Gözəl saksıda toprağa əkilsən də, sən Şuşayı bir kimsəyə dəyişməzsin. Sən Şuşayı bir kimsəyə dəyişməzsin. Rüzgarlar asan
ise söz mektebimizin direktörü İntizar Hanım'a verilir. Aziz 11-ciler, hörmətli qonaqlar və valideynlər. Mən bugün bu möhtəşəm tədbirdən sizi salamlamaqdan çox məmnunam. Bugün bütün ölkəmizdə son zəng günüdür. Sizin də, əziz 11-ciler, bugün çox xoşbəxt gününüzdür. Mən bugün münasibətilə sizlərin hər birinizi ürəkdən təbrik edirəm. Sizə gələcək həyatlarınızda uğurlar diləyirəm. Valideynlərinizi təbrik edirəm. Sizi sevən hər kəsi, sizi təbrik üçün gələn hər kəsi təbrik edirəm. Bu sevincdən hər kəsə pay düşür. Əziz 11-ciler, bugün hamımız sevinirik. Amma sizin sevinciniz həddsiz, hüdudsuzdur. Ona görə ki, bugün illərlə xəyallarınızda gözlədiyiniz bugünə qovuşursunuz. Son zəng gününə yaxınlaşdınız. Nəhayət son zəng səslənəcək. Və sizin həyatınıza yeni günlər, yeni illər başlayacaq. Və bu yeni həyatınızda mən sizə yalnız uğurlar diləyirəm. Arzu edirəm ki, orta məktəbdə çəkdiyiniz o əziyyətləri gələcək həyatınızda yalnız bəhrəsi ilə qürurlu yaşayasınız. Məktəbiniz həmişə olduğu kimi, hər il olduğu kimi bu cari tədris ilində də müəyyən uğurları ilə yadda qalan oldu. Tədrisdə, təhsildə, idman sahəsində çoxlu uğurlarımız oldu. Lakin mən onların hamısı haqqında danışmayacağım. Vaxt çox qısadır, çox vaxtınızı almaq istəmirəm. Yalnız bir şey qeyd etməyə bilmərəm. 11-ci sinif şagirdimiz Əmirxanlı Əziz. Resmi tarix fənni üzrə keçirilən olimpiyadada Respublika yarışmasında 3-cü yeri tutaraq bürünc medalə layiq görürdü. Bu bizim hədsiz sevincimizdir. Əmirxanlı Əziz eyni zamanda belə deyək ki, 11-ci sinifin buraxılış və qəbul imtihanlarının nəticələrində də fərqləndi, yüksək nəticələr əldə etdi. Buna görə mən onu və onun ailəsini təbrik edirəm. Onun müəllimlərini təbrik edirəm. Onun üzərində əməyi olan hər kəsi təbrik edirəm. Həm də qeyd etməyə bilmərəm. Təkcə Əmirxanlı Əziz yox, hər sinifdən ən yüksək bal toplayanların adını çəkmək istəyirəm. 11 A sinifinə Yusuf Orkan, 11 B sinifi Rəhimov Alalə, 11 C sinifi Rəhimov İlkin, Hüseynova Fəxriyə və bir çoxları, yəni mən hamısının adını burada çəkə bilmirəm və bütün bu uşaq balalarımızı təbrik edirəm. Böyük uğurlar, böyük gələcək arzulayıram. İnanıram ki, onlar təhsil illərində də həmin bu nəticələrlə ailəsini və özlərini xoşbəxt edəcəklər. Onların xoşbəxtliyi isə təbii ki, ölkəmizin xoşbəxtliyidir. Hər bir savadlı insan, hər bir gələcəklə ümid bəslədiyimiz şəxs bizim qürur mənbəyimizdir. Mən şagirdlərimizə, məzunlarımıza nəyi demək istəyirəm, nəyi tövsiyə eləmək istəyirəm? Qarşıda onları enişli, yoxuşlu yollar gözləyir. Onlar qoşmaq bilər niyə? Ona görə ki, müstəqil Azərbaycanda doğulmuşlar. Ona görə ki, bugün ölkəmizdə böyük abadlıq, quruculuq işləri gedir. Biz, onlar müzəffər, qalib ölkənin övladlarıdır. Və bu quruculuq, bu abadlıq işlərində onların öz töhfəsi olacaq. Biz inanırıq ki, onlar da ölkəmizin inkişafı üçün, gələcəyi üçün əllərindən gələni əsirgəməyəcəklər. Bir şey də qeyd eləmək istəyirəm ki, onlar əziz məzunlar, kim olmağınızdan, harb olmağınızdan asılı olmayaraq, insan olmağı, insanlığın fövqündə dayanmağı unutmayın. İnsanlığa sevgi, həyata sevgi həmişə sizi ilə adım-adım etsin. İnsan hansı bir işin qulpundan yapışır, fərqi yoxdur. Onu sevgi ilə görürsə, o xoşbəxt olur. Və onun xoşbəxtliyi isə bütün ətrafını xoşbəxt edir. Bax, ətrafı xoşbəxt olan insan həmişə özünü xoşbəxt sanır. Və mən sizə bu xoşbəxtliyi arzulayıram. Bu gözəl hissləri yaşamağı arzulayıram. Çox danışmıyorum sözümün sonunda. İstəyirəm
Sizə, üzərinizdə zəhməti olan bütün müəllimlərinizə təşəkkür edirəm. Çox sağ olsunlar ki, sizin üçün əziyyət çəkiblər və sizə zəhmət çəkiblər. Və bu səviyyəyə çatmağınızda az olsa onların payı var. Əlbəttə, hər bir işdə sizin öz zəhmətiniz əsasdır. Amma müəllimlərinizin əməyi də danılmazdır. Mən onlara təşəkkür edirəm. Və bugünkü tədbiri hazırlayanlara təşəkkür edirəm. Bu da sizin bugünkü xoşbəxtliyiniz üçündür. Valideynlərinizə təşəkkür edirəm ki, bugünkü bu sevinci, bu xoşbəxtliyi sizə yaşatdılar. Çox sağ olun uşaqlar. Hər birinizə uğurlar diləyirəm. Hər biriniz bizim gurur mənbəyimiz olun. Ölkəmizin gələcəyi olun. Uğurlar. Azərbaycan Təhsil İşçiləri Azad Təhsilkarlar İttifaqı Qaradağ Rayon Komitəsinin sədri Zümrüd Rızayeva qonağımızdır və şəhid müəllimimiz məktəbimizin adını daşıdığı Elxan Həsənovun anası Zeyrəb xanım qonağımızdır. Mən indi birinci sözü Zümrüd xanıma verirəm. O da şagirdlərimiz, məzunlarımız üçün ürək sözlərini versin. Çox sağ olun. Hörmətli müəllimlər, hörmətli valideynlər, əziz məzunlar. Bugün sizin ünvanınıza çox sözlər deyilir, çox arzular deyilir sizin ünvanınıza. Mən də bu arzulara qoşularaq rayonun təhsil işçiləri, Azad Təhsilkarlar İttifaqı adından bu sevinci sizinlə bölüşmək istəyirəm. Siz birinci sinifə ağır çanta ilə gəlmişdiniz və bu ağır çantanı bugün siz yerə qoyursunuz. Amma yeni bir ağır çantanı çiğninizə alırsınız. Bu çanta həyat çantasıdır. Mən arzu edirəm ki, bu həyat çantanızı siz qürurla, uğurla daşıyasınız. Siz valideynlərinizin, rayonumuzun, respublikamızın adını ləyaqətlə daşıyasınız. Hər biriniz həyatda öz yerinizi, düzgün yerinizi tapasınız. Mən sizin hər birinizə uğurlar arzulayıram, can sağlığı arzulayıram və ürəyinizdə tutduğunuz niyyətlərin həyata keçməsini arzulayıram. Uğurlar olsun sizə. Əziz qonaqlar, müəllimlər, valideynlər və uşaqlar, sizi son zəfərin münasibəti ilə təbrik edir. Sizə möhkəm can sağlığı, xoşbəxtlik və işinizdə böyük yararcılıq uğurları arzulayıram. Школа внимание. Торжественную линейку, посвященную празднику последнего звонка, объявляю открытой. Doğma məktəbdə oxuduğumuz illər ərzində biz vətənə layiq şəxsiyyət kimi yetişdirildik. Bu illər ərzində biz elmi bilikləri yiyələndik. Vətənimiz Azərbaycanın və dünyanın tarixini, coğrafiyasını, mədəniyyətini öyrəndik. Дорогие гости, многоуважаемые учителя, родители и выпускники, мы вас поздравляем с большим праздником. Совсем скоро прозвенит звонок, который даст старт самой веселой и беззаботной паре всей ребятни. А вот для выпускников это будет последний школьный звонок. Anı, bugünü 11 il gözlədik. Düz 11 il hər gün bir boy böyüyə-böyüyə bugünə doğru addımladım. Bəzən büdrədik, amma yıxılmadım. Bugün sağollaşır 11-incilər. Uğurlar diləyək həyatlarında. Elm qapları daim açılsın. Günəş tək parlasın sabahlarında. Дорогие выпускники, сегодня для вас прозвенит особенный звонок. Он не похож на те звонки, которые вы слышали ранее. Этот звонок для вас рубеж между детством и взрослой жизнью. И сейчас вы услышите слова напутствия от имени тех, кто провожает вас во взрослую жизнь. Nəhayət, 11 il davam edən sevincli, kədərli, acılı, şirinli məktəb həyatının sonu gəlib yetişdi. Bu yolda bizlərə arxa duran, dayaq olan, qolumuzdan tutan, bizə yol göstərən bələdçilərimiz oldu. Bunlar sizsiniz, əziz müəllimlərimiz. Дорогие выпускники, итак, последний звонок – это прощание со школой, с учителями, с детьми. За порогом школы вас ждет жизнь, не похожая на ту, которую вы прожили в школе. Вы все со школы расстаетесь в последний день прощального звонка. Экзамены желаем сдать успешно и выбрать в жизни путь для себя. Инди он гелип чатыпты. Биз билмирик, ağlayaq, yoxsa güləyik. Gülürük gözlərimiz yaşlı, ağlayırıq dodaqlarımızda gülür. Bu da şagird dünyasının şıltaqlığıdır. Çox maraqlıdır məktəb illəri.
İndi isə söz ibtidai sinif müəllimləri Şöhrət müəllimə, Arzu müəllimə, Nayrə müəlliməyə verilir. Əziz 11-cilər, hörmətli müəllimlər və valideynlər, bu gözəl gün münasibəti ilə hamınızı ürəkdən təbrik edirəm. 11-ci sinifi qurtaran şagirdlərə, bütün respublika üzrə məzunlara, eləcə də öz məzunlarımıza yeni həyat yolunda uğurlar arzulayıram. Yolunuz açıq olsun, uğurlarınız bol olsun. Bugün adınız çəkiləndə fərəh hissi keçirdiyimiz kimi, neçə illər keçsə də sizin yüksəklikdən gələn adınızı eşidib fərəh hissi keçirək ki, bunun əlindən qələm tutub yazmağı biz öyrətmişik. O anı biz sizdən gözləyirik. Vətənimizə, elimizə layiqli övladlar olun. Hamınızın səsini uca yerlərdən, uca zirvələrdən eşidək. Hamınıza uğurlar arzulayıram. Sizin hamınızı çox sevirik. Sağ olun mənim balalarım, çox sağ olun. Məzunlar, sizin hər birinizi həm öz adımdan, həm Kurama müəlliminin adından ürəkdən təbrik edirəm. Məlum səbəbdən Kurama müəllimə öz oğlunun son zənginə gedib, amma inanın ki, onun ürəyi sizinlədir. Bütün uşaqları ürəkdən təbrik edirəm. Allah hər zaman yolunuzu açıq eləsin. Sizləri çox sevirik, çox. Дорогие ребята, поздравляю вас с сегодняшним днём. Желаю вам, как говорится, дальнейшей жизни хорошей, чтобы улыбка с вашего лица никогда не сходила и мирного неба над головой. Мы вас очень любим. Şimdi ise şagirdlerimizin fəhlü fərmanla təltif edilməsinə keçək. Birinci olaraq təbrikləyirəm Əziz. Buyurun, Əziz balam. Çok sağ ol Orkan. 11 besindi. Ramazanova Aytaç, Rahimova Lale. Bir daha sizə uğurlar diləyirəm. Həmişə hər yerdə öndə gedən olasınız, əziz bala. Kurban olayım. Bu vatanda bir yol var.
Yıldız açılır sonra, herkes mezunlar. Geleceğe yakın.
arzulu günleri. Şerinden, yalanından haberimiz yok idi. Gem güssemiz, kederimiz bir damcı. Hele onda sevincimiz çok idi. Yazılanı bir silgiyle pozmak da ayak bizim için ne asandı ne asan. Habersizdik ömrümüze biz hele. Hale yazan bozulmayan yazıdan. Dünya hele bizim için nağıldı. Bin arzula alışırdık yanırdık. Özümüzü biz hamdan ağırdık. Özümüzü ne bahtever sanırdık. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri. Her anı bir ömre beraber seyirli günleri. En temiz arzulu günleri.